Milli Məclisin yaz sessiyası başa çatdı. Spiker Sahibə Qafarova bildirdi ki, Prezident İlham Əliyevin parlamentin ilk iclasında verdiği tövsiyə və tapşırıqların yerinə yetirilməsi üçün işlər görülüb. Milli Məclisin 2021-ci il yaz sessiyasında 14 iclas keçirilmişdir. 88 qanun və qərar, o cümlədən bir konstitusiya qanunu da qəbul edilmişdir. Milli Məclis konstitusiya ilə nəzərdə tutulan qanunvericilik səlahiyyətlərini tam həcmdə yerinə yetirmişdir. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin uzaq görən daxili və xarici siyasətini parlament səviyyəsində dəstəkləmək üçün bütün tədbirlər həyata keçirilmişdir. Milli Məclisin yaz sessiyasının iclaslarında Nazirlər Kabinetinin 2020-ci ildə fəaliyyəti haqqında hesabat, Hesablama Palatasının illik fəaliyyəti haqqında hesabat, İnsan alverinə qarşı mübarizə üzrə Milli Koordinatorun məlumatı, İnsan hüquqları üzrə müvəkkilin və bələdiyyələrin fəaliyyətinə inzibati nəzarəti həyata keçirən müvafiq qurumun illik məruzələri də dillənilmişdir. Hörmətli həmkarlar, bildiyiniz kimi uzun müddətdir ki, bütün dünya COVID-19 pandemiyasına qarşı mübarizə şəraitində yaşayır. Pandemiyanın törətdiyi problemlərə baxmayaraq, Milli Məclisin normal iş ahəngi qorunub saxlamışdır. Komitə və komissiyaların əksər iclasları video konferans formatında keçirilmişdir. Siz bunu hamınız yaxşı bilirsiniz, hamımız da iştirak eləmişik. Parlamentin beynəlxalq əlaqələrinin inkişafı sayəsində də düşünürəm, işlər uğurla davam etdirilmişdir. Milli Məclisin daxili nizamnaməsinə əsasən yaz sessiyası fevralın 1-də başlayır və mayın 31-nə dək davam edir. Yaz sessiyasının başa çatmasına baxmayaraq, Milli Məclisin növbədən kənar xüsusi sessiyası çağırılıb. Yaz sessiyası dövlət himninin səsləndirilməsi ilə başa çatdı.